əzizlərim, demişdim ki, pul yığıb qızıl alacağam, amma qızıla pulum çatmır. Deyək, qadına qızıla hədiyyə edirlər, amma mənə qızıla hədiyyədən yoxdur. Amma endirimdən polatlar alındır, yıxsam, şimdi komplekt olur. İnşallah qızıl alanım da olur, bilə gözəlsən, qəşənsən deməklə deyil, gözəl qadına qəşən qızıllar alalım. Neyse, keçdik Bay Burcumdan aldığım qızıl seriyalara. İki dənə kaliyi aldım, amma hansına, yüksə hansına təklif verdim, inanın. Bilmirəm. Ay, bunlar da dolaşdılar. Bunlar da dolaşdılar. Vallahi də, billahi də dolaşdılar. Deməli, bunu da açıq bunsuz qoyuruq. Taxaq boynumuza. Güya qaralmayandı. Gərək də qaralacaq mı, qaralmayacaq mı? İndi sınar qalaram belə. Bu. Görsünüz nə qəşəng görünür. Bu da bu. İkisini ayrı-ayrı taxılamı indi sizə göstərmək üçün bir yerdə taxacağam. Gördüyünüz kimi. Görsünüz nə gözəldir. Birinə 8 verdim, birinə 7. Amma yadımda deyil. Hansı 8-dir, hansı 7-dir. Endirim idi Bay Burcumda, inşaatçılardadır. Bravo, önünüz böyüz. Amma buna dəyək biləm, 3 manat verdim. Biraz amma ağırdılar. Ağır. Axır vaxtlar mən də bu türk influencerları kimi, türk kollegalarım kimi takıcı olmuşam. Trend yolda bir şirkətdə qeydiyyatdan keçmişim, amma kolleksiyanın necə yıqlarına başım çıxmadı. Bizim yerli şirkət bizi bəyənmədi, yerli agentdə, amma bir türk deyir, aktivliyini azdı. Başı sala bilmirəm ki, 100 min adam baxacaq, bəlkə heç biri də almayacaq. Bəlkə mənə 5 adam baxacaq, 5-i də qaçacaq. Onsuz da, mən o sizi reklam eləyib, trend yolu reklam eləyib satmasam, yəni mənim qoyduğum promokoddan istifadə etməsələr, mənim keçdiyi qoyduğum linkdən mənə pul gəlmir. Yəni trend yol heç nə itirmir, o agentstva da heç nə itirmir. Əksinə pulsuz reklam olur. Amma bunu bizim, taqqaq o trend yolu idarə edən bizim agentstva da başa düşmür bunu. Bizimkilər də toqa baxışsaydı, alsa da almasıdır. Türklər göndərdi, başqa bir türk ajansı. Valla keçmişəm, başımda çıxmır, görüm iletişimə girsələr. Nəyəsə, dərdim hələ trend yolu olsun. Peki, qaz vurub qazan doldurlar. O, baş qoşmayın, bəzən çox vaxt elə qaz vurub qazan doldurub, qeyb görsən, elə deyil oyunları, bir show biznesdə o barədə danışırlar da, oradan da deyirlər. Əsl dövlətdilər, əsl pul qazananlar, mən sizə deyim ki, sakitçə yumurlar otu o qədər 7777-də yaylıq götürüb ağlayırlar. Nəyəsə, ayağı yüngül olsun, bunun belə qırqızılını, brilliantını, əsli bu boyda mirvarisini mənə hədiyə versinlər. Hələ üstəlik özümün pulum da çox olsun, alım. Bugünlük bijuteriya alışverişim bu qədər. Sizləri sevirəm. Qoçuqan əzləm.